gün çəkilişdən əvvəl mənə dedilər ki, niyə yaxşı xəbərlərdən danışmırsan? O gün güləşçimiz çempion olub deməmsən. Haqlıdılar. Əlbəttə ki, haqlıdılar. Sadəcə gündəm xəbərində pis şeylər o qədər bir-biri ilə yarışır ki, yaxşı şeylər də gözümüzdən yayınır. Gəncədə bir qadın 40 günlük körpəsindən imtina edib. Ana sözünə layiq olmadığı üçün bir qadın dedim. Ailələr var ki, o uşağın bir tikəsi üçün qapı-qapı gəzir. Getmədiyi həkim, yazdırmadığı dua qalmayıb. O ailələrin fonunda bunu eləyəni görəndə ədalət tərəzi sanki pozulur. Hələ bu tək hadisə deyil, eyni hadisədən biri də yaşanıb. Ana öz qız övladını gecə bir radələrində qoyub sığınacağın yanına və gedib. Sığınacaq uşağa qapını açanda valideynini axtarıb tapa bilməyib. Çox kədərli hadisədir. Bir övladın böyüyərkən lazım olan ən böyük dəstəyi valideynin olmağıdır. Bəzən şikayət edirik ki, uşaq vaxtı velosipedim yox idi, mənə top almadılar. Amma bu taleyləri görəndə uşaqlığımızın nə qədər xoşbəxt olduğunu başa düşürük. Anlayırıq ki, bizi həyata oynamağa buraxmayan ana necə qiymətli və dəyərliymiş. Nəinki biz doğulanda bizi atıb gedən biri. Əziz xanımlar, bəylər, əgər o övlada sahib çıxmayacaqsınızsa, onu dünyaya gətirib əzab verməyin. O uşağın ahının sizi tutacağından əmin olun. Bu ah tutmaq məsələsi həqiqi də biləsiz. Etdiyiniz əməldən ehtiyatlı olun. Çünki insanın elədiyi əvvəl-axır özünə qayıdır. Bakıda bir qadın zərgərlik mağazalarından oğurluq eləyirmiş və saxlanılıb. Qadının yaşını gördüm, aşağı-yuxarı biz eyni yaşdayıq. Niyə belə eləyirsən? İndi sən həbs olunduğun üçün bu verilişi görməyəcəksən. Mən sənin timsalında bütün zehni sənin kimi olan insanlara səslənirəm. Niyə? Öz gənc ömrünüzü həbsxana divarlarında niyə çürüdürsünüz? 2000 manatlıq qızıl oğurlamaqla nə qazanmaq olar axı? 2000 manatı işləyib qazana bilərsiniz. Amma onu oğurlayanda neçə il həbs olunacaqsınız düşünürsünüz? İnsan ömrünü heç bir pula dəyişmək olmaz. Özdə biz lap tələsən adamlarıq, səbirsizik. 3-5 saniyə qabağa düşmək üçün bizim millətin necə mübarizə apardığını biz görmüşük. Marketdə növbədə dayanan adam arxada necə narazı nəfəs alır biz bilirik. Amma bu tələsmək ömrü boyu bizi zibilə salıb. Bu qəzaya baxın. Tələsməyin badına gedib. Qırmızı işıqda keçir, idarə etməni itirir, işıqforu aşırdır. Kiməsə nəsə olmasa da hadisə baş verib. Səbəb? Harası tələsirdi, qırmızıda keçdi. Səbirsizlik eləyirdi getdiyi yerə çatsın deyə. Ancaq ora ümumiyyətlə gedə bilmədi. İndi maşını ustadadır, özü də sındırdığı işıqforun cəriməsini ödəyir. Sadəcə işıqforda 30 saniyə çox dayanmadı deyə. Tələsməyin növbəti mənzərəsi isə avtobusla bağlıdır. Avtobus iki bahalı maşın arasına girmək istəyib. Əslində girə bilib, amma oradan çıxa bilməyib. Sürücü özünə deyib ki, mən bu Qalinvagendən nə yemək istəyirdi? Məlum olub ki, əksiyi var imiş. Zarafat bir tərəfə, işin həqiqətində günah elə Qalinvagenin sürücüsündə idi. Sadəcə bəzi adamlarda xasiyyət deyə ucuz maşında günah axtarmaq. Mən də ironiya olaraq onların timsalında danışdım. Olan ən soldakı qara maşın oldu. Mercedes markalı maşın manevr qaydasını pozduğu üçün bu hadisə yaşanıb. İndi get soruş ki, hara tələsirdin? Əlini yelləyəcək ki, mən heç özümü də bilmirəm. Növbəti tələsmə hadisəsi yenə avtobusla bağlıdır. Bu Bakubas velosiped zolağına girib sürür. İndi buna cərimə yoxdur da, hə? Biz Bakubasın yoluna girəndə adamın bürcünə qədər cərimələyirsiniz. Avtobuslar isə ürəyi harayla istəyir gedir. Deyəsən bu avtobusun sürücüsü uşaqlığını tam yaşamayıb. Əlindəki avtobusu velosiped kimi istifadə eləmək istəyib. O velosiped zolaqları da açan baxırıq boşda. Ya cəmaət velosiped alsın, bilək ki, bu yol kənarları bir işə yarayır, ya da həcmi azaldılmış yolları təzədən düzəldək. Həqiqətən çox az istifadə olunur velosiped zolağı. Gözəl təşəbbüsdür, amma istifadə eləmirik. Biz ancaq tıxacda deyinməyi xoşlayırıq. Nəinki velosipedlə təmiz havada harasa getməyi. Bir tanışıma dedim ki, niyə maşından əziyyət çəkirsən, velosipedlə işə gəlib getmirsən? Qayıtdı ki, bəs pencəyimi hardan asım? Birincisi başa düşdüm ki, bu adam maşını pencək daşımaq üçün istifadə edir. İkincisi isə o işdə heç pencək geyinmirdi. Belə bir absurd cavab alandan sonra mən başa düşdüm ki, şəhər əhalisinin velosipedə adaptasiya olmağı çox çəkəcək. Biz hər şeyə gec-tez adaptasiya olacağıq. Bir dənə bu dərəduzların əməllərini öyrəşə bilməyəcəyik. Deməli, təzə üsul tapıblar. Güya bir nəfər insan məşhur bir şirkətdən işdən çıxıb və heç kəsin bilmədiyi məlumatı bölüşüb hədiyyə qazanmağın yollarını deyir. Və bu yolla insanları saxta linklərə yönləndirir. Həmin linklərdə isə vətəndaşların kart məlumatları alınır. Sonrakı o məşhur sonluğu da bilirsiniz. Dostlar, kimsə kiməsə durduq yerə pul verir. Sosial şəbəkədə qarşınıza pul, hədiyyə qazanmaq kimi linklər çıxırsa, bilin ki, orada sizin pulunuz gedəcək. Kasıbın kartında 5-10 manat pul olur. Bunu da onlar oğurlamaq istəyir.
Dünyada ən pis şey oğurluqdur. Qalan bütün günahlar oğurluqdan doğulur. İndi gəlib kimsə yazacaq ki, adam öldürmək oğurluqdan da pisdir. Biz də bilirik də. Əzizim, kimisə öldürmək onun yaşama haqqını oğurlamaqdır. Ona görə də yadda saxlayın. Dünyada ən mundar iş oğurluqdur. Son xəbərimizdə deyim gedirəm. Bu xəbərimiz sırf xanımlarımızla bağlıdır. Kişilər verilişi saxlaya bilərlər, onlara maraqlı olmaya bilər. Qadınlarla bağlı hərbi xidmət haqqında qanuna dəyişiklik olub. Qanuna əsasən qadınlarla bağlanan ilkin bağlaşma müddəti 3 ildən 6 ayadək azaldılır. Nə baxırsınız? Biz qadınlar hərbi xidmətə gedə bilmərik. Elə ən nümunəvisini də biz eləyərik, ən gözəlini də. Görəsən qadınların əskər yolu gözlədiyi kimi neçə kişi əskər yolu gözləyə bilər?